Bəli, mən Vüsal Kəlbəzəri bu günlərim yenə də 2026-cı ildə, demək biz 7 iyun tarixində gəlmişik hara? Bərdə rayonunda Kəlbəzəri ailəsinin çətin şəraiti yaşayan, Təhələ kəndində, Ləmbərən kəndində yaşayan ailəni sizlərə təqdim eləmək istəyirəm. Salam aleyküm. Salam aleyküm, hoş gelmişsiniz. Daha siz hoş geldiniz, necəsiniz? Sağ olun, hoş geldiniz. Allah tala sizə uzun ömür versin, daha sağ Sağ olun, versin. sizin Adınız, soyadınız? Cəmilov Dilafət Fərruoğlu, Kəlbəcər rayonunun Nəbilət kəndində. Cəmilov Dilafət. Dilafət. Dilafət Fərruoğlu. Fərruoğlu. Kəlbəcər rayonu kənd sakini. Nəbilət kənd sakini. Nəbilə kənd sakini. Burada neçə il yaşayırsınız? Burada hardasa 12-13 ildir ana evində olurdum. Sizdən də üzr istəyirəm. Ailə qurdum, ayrılmışam. Tarixdən qalma 72-ci ildə tikilmə, bax belə yaşayış. Bu çətin şəraitdə bu nədir? Bura mal damımızdır, burada səki evimizdir. Allah'ın olsun, bax, gecə yağıb çadır almışam. Bəli, çadırı çəkirik, bax, kırışanın üstünə. Bəli. Bax, Allah kömək olsun. hə. Adiyyəti olan orqanlardan, rəhbərlikdən nə istəyirsiniz? Xahişiniz, tələbiniz Vallahi nədir? xahişim, tələbim bir dənə odur ki, Bəli. mənə bir dənə bu Ağdar rayonunun Heyvalı kəndindən bir dənə ev verirsin. Növbəyə də yazılmışam. İnşallah. Hə, indi ilan, şeyəm, bircə dənə də uşaq var, o da Allah'ın olsun alergiya xəstəsidir. Bax, davası, dərmanı bu da. Qışla nəmişliyi bizi qırır, yayla da bax gördüyün kimi ilan, şeyəm, nə pəncərəsi var, nə elə maddi imkanım var ki, elə bir pəncərə, qapı qoyduram. Allah kömək olsun. Bəri gəlib bir dənə zəhmət Gəl, gətir. xoşdur. Bax, ha. Pəncərələrin zadım yox, yəni Sovetdən qalma bir işlərdir. Bax, yaşayışım budur, pəncərəm, nə bilim, üstü, başı da ilan yuvasıdır. Heç bir yaşayışa Allah'ın Öz növbəti izləyicilərimiz, bizim Kəlbəzər sakinlərinin çoxları belə çətin şəraitdə yaşayırlar və belə çətin şəraitdə yaşayan insanlara Cənab Prezidentimiz adiyyəti olan yerlər, bəzi o gələn insanlar düzgün məlumat vermirlər. Rövşən Rızayeva, bəli, o cümlədən komitə düzgün məlumat vermirlər. Bax, belə insanlara ev verilmir, 3 dənə, 4 dənə evi olanlara ev verilir. Mən dünənlərim Kəlbəzərdəydim, orada Kəlbəzərdə, Həsənrızda, Ağdərdə elə bir şeylərin şahid oldum, sizlərlə paylaşacağım. Həqiqətən də imkanı olan, gəl bura qalır. İmkanı olanlara evlər verilir, imkanı olunmayanlara verilmir. Bəli, Allah sizə ömür versin və inşallah biz inanırıq ki, 44 gündə dünya tarixində, dünya siyasətində meydan oxuyan bizim Cənab Prezidentimiz necə ki Qarabağımızı aldı, necə ki bizim torpaqlarımızı işğaldan azad elədi. İnşallah sizlər də Allah qoysa orada məşğulaşasınız. Sadəcə olaraq o komitənin bəzi işçiləri, hörmətli izləyicilərimiz, hörmətli adiyyəti olan orqanlar düzgün məlumat çatdırmırlar. Bəli, baxın bir dənə, yaşayışım Allah'ın olsun. Uşaq alergiya xəstəsidir. Biz Cənab Prezidentimizi hər zaman dəstəkləyirik, dəstəkləyəcəyik də, amma sadəcə olaraq komitədə bəzi qurumlar var ki, gəlib onlar düzgün maraqlar. Onlar gedirlər villalara baxırlar. Onlar gedirlər 4 dənə, 5 dənə ev olanlara baxırlar. Onlar belə yerlərə baxmırlar. Bəli. O günü gedib çıxmışam, bir 10 günü söhbət edik. Qaşqın Komin İdarəsinə, məni orada heç bir qurum qarşılamayıb. Orada məni oturduq bir dənə katibə qız, bir ərzə yaz, ərzəni yazıb gəlmişəm. Neçə ildə ərzə yaza, valla bir günlər deyək, axırı dözə bilmirəm. İlan bir yandan başlayır, Allah'ın olsun. İndi içəri girib çəkili şey deyirsən, uçub gedir. Hörmətli izləyicilərimiz bir sözlə insanları iyrəndirirlər. O komitədə insanları o qədər iyrəndirirlər ki, yəni insanlar oraya getmək istəmirlər. Bu günlərimizdə yalanın bəzi növlərini danışırlar. Bugün sabah, gələn həftə, 10 gün, 20 gün. Sabah insanları allatmayın. İnsanları allatmayın. Cənab Prezidentimiz heç vaxt bütün məmurlara, dövlət məmurlarına deyir ki, insanları allatmayın. Düzgün şəkildə dövlətimizə xidmət edin. İnşallah inanırıq ki, Dilafət familiya nədir? Cəmilov Dilafət Fərruoğlu. Cəmilov Dilafət Fərruoğlu. Kəlbəzər hansı kənd sakinsən? Nəbilər kəndi. Nəbilər kənd sakini. İnanırıq ki, tezliklə inşallah bu ailəyə dəstək olunacaq. Təşəkkür ederim.